Xan bəy, qeyd etdiyiniz kimi görüntüləri də ekranlara gətirdik. Düzdür, indi hələ ki təsdiqini gözləyirik. Amma ümumiyyətlə başlanan prosesin sonluğu da həmin ərazidə gömrükçülərimizin dayanmasıdır. Artıq ərazidə sərhədçilərlə yanaşı gömrük xidmətinin əməkdaşlarının dayanması bundan sonra buradan keçidin necə tənzimləyəcəyi ilə bağlı suallar yaradır. Məlumdur ki, indi Ermənistan vətəndaşı gəlib çıxarsa yoxlanılacaq, qayıdacaqsa, Azərbaycan ərazisinə çıxaracaqsa yenə də yoxlanılacaq. Bəs qondarma pasport daşıyanların aqibəti necə olacaq? Baxın, əslində biz indi yeni bir mərhələyə keçmişik. Bizim anlayışımız ilə orada sərhəd məntəqəsinin müəyyən olunması bizim indiki mərhələdə təsəvvür elədiyimiz dövlətlər arası sərhədin statusunun %100-ünün yerinə getirilməsini ilkin mərhələdə gözləməməliyik. Əslində birinci mərhələdə Azərbaycan üçün sırf bu Laçın yolu üzərindən Ermənistandan Qarabağ ərazisinə daxil ola biləcək, gələcəkdə Azərbaycan üçün təhlükə yarada biləcək hərbi yüklərinin qarşısının alınmasıdır ki, bizim prioritet məsələ ondan ibarət olacaq birinci mərhələdə. Yəni, gələcəkdə Azərbaycanın təhlükəsizliyini, xüsusən də Qarabağ ərazisində qeyri-qanuni birləşmələrin silahlandırılması, minaların daşınması, teröristlərin bölgəmizə daxil olması bu %100 qarşısına alınacaq ki, bu əsas məqsədlərdən biri bundan ibarət olmalıdır. Bu sərhəd keçid məntəqəsinin bu hissəsində biz çox rahatlıqla bu vəzifələrin yerinə yetiriləcəyini bilməliyik. Digər bir məsələ mülki əhali üzərinə bizim xarici bir ölkəyə getdiyimiz zaman o bildiyimiz sərhəd yoxlanış və gömrük yoxlanış məsələlərinin üzərinə mən düşünürəm ki, bir müddət xüsusən də Qarabağın erməni əsilli əhalisini öyrəşdirilməsi üçün yüngülləşdirilmiş bir rejim olmalıdır. Biz də əslində biraz bilməliyik ki, indiki mərhələdə ermənilərlə, xüsusən də bax, mülki əhali üzərinə deyirəm, təmaslarımız, ehtiyatlanmalar var, qarşı tərəfin bir-birinə inan mühiti, ehtimad mühiti biz istədiyimiz səviyyədə deyil. Təbii ki, Rusiya sülhməramlarının koordinasiyasında, moderatorluğunda, onların iştirakı ilə ilkin mərhələdə bizim gələcəkdə vətəndaşımız olacaq Qarabağın erməni əsilli əhalisi bir müddətdən sonra dediyiniz o sənədləşmə prosesləri baş verənə qədər əvvəlki rejimdə səthi yoxlamalar üzərindən hərəkətlərini həyata keçirməlidirlər. Biz də öz vətəndaşlarımız olacaq ermənilərə qanunvericilik çərçivəsində müddət tanımalıyıq. Müddət tanımalı, əslində necə tanımalı? Çox üzr istəyirəm, bu müddəti alacağım sizdən, çox üzr istəyirəm. Yəni, qondarma rejimin vətəndaşını, pasportını daşıyırsa, onların keçidinə, gəlişinə icazə veriləcək bir müddət, verilə bilər. Sadəcə onların yükləri yoxlanılacaq ki, bunlar silah daşıyırsa. Bəli, bir müddət onlar dediyimiz bu, belə deyək də, ya Ermənistanın vətəndaşı olaraq Ermənistanın pasportunu daşımalıdırlar, kimliyini, ya da Azərbaycan vətəndaşı olub Azərbaycan kimliyini daşıyacaq. Orada Qarabağın kimliyi ilə orada, yəni o beynəlxalq statusu olmayan sənəd üzərinə biz onlarla bunun yoxlanmasını həyata keçirməyimiz, belə deyək də, indiki mərhələ üçün. Təbii ki, indi biz nə etməliyik? Onlar o sənədləşməni həyata keçirən müddətə qədər ki, qərar verməlidirlər, ya Ermənistanın vətəndaşı olacaqlar, Ermənistan kimliyi ilə hərəkət edəcəklər bu ərazilərdə, ya da Azərbaycan vətəndaşı olaraq Azərbaycan kimliyini daşıyıb hərəkət etmələri üzərinə bir vaxt tanınmalıdır. Yəni, ən azından məsəl üçün, Azərbaycan oradakı yaşayan erməni əsilli əhaliyə təşrif edə bilər ki, bir il müddətinə, iki il müddətinə indi Azərbaycan üçün uyğun olan, oradakı əhaliyyə uyğun olan bir vaxtda bu sənədləşmə baş verəndən sonraki mərhələdə kimliklərin yoxlanması üzərindən ciddilik tətbiq ediləcək ki, ermənilərin də seçimi olsun. Yəni, Ermənistan vətəndaşı olmaq istəyən, geçsin Ermənistanda kimliyini alsın, orada yaşasın, xarici vətəndaş kimi daxil olsun bu ərazilərə. Qohumlarının yanına, Qarabağdakı ermənilərin yanına gəlib getmək üzrə, ya da Azərbaycan o sənədlə bizim Ermənistana keçib qayıtsın.
Bu kısa bir vadədə baş verə biləcək məsələ deyil mənim görüşümə görə. Biz ən azından bunu siyasi keçidlə, yumuşaq cüzlə, inteqrasiya ilə bunu elə bir mərhələli halda fəaliyyəti icra etməliyik ki, indi ermənilər və onların havadarları pusqudadılar. Nəyin üzərinə pusqudadılar? Sırf Azərbaycanı etnik təmizləmə üzrə, soyqırım üzərinə bir abı hava yaradırlar, bir belə deyək, təhriklər edəcəklər Azərbaycanı. Bizə lazım olan əsas məsələni etmişik. Biz sərhədimizi təmin etmişik. Bütün sərhədlərimizin belə deyək, xaricdən qeyri-qanuni ərazilərimizə daxil olmalarının qarşısını %100 almışıq dediyimiz o səbəbdən. Ancaq daxildəki bu ermənilərin sənədləşmələr üzərində gömrük, sonra sərhəd buraxılışı üzərindən bizə beynəlxalq institutlarda əlavə problem yaradılacaq heç bir addımlar atmamalıyıq. Bu yaxın zamanı, yaxın keçidi, yumuşaq gücünə, inteqrasiyayla, dialoglarla, təkliflər edərək oradakı əhalini sənədləşdirməliyik. Ya Azərbaycan vətəndaşlığının sənədi əllərində olmalıdır, ya Ermənistanın vətəndaşlığının sənədi. Ondan sonraki mərhələdə dediyimiz vaxt veriləndən sonraki təxminən də məsələn 2024-cü ilin və yaxud 2025-ci ilin sonra ondan sonra vaxt veriləndən sonra Azərbaycan tərəfi deməli ki, bu müddətdən sonra artıq Azərbaycanın sərhəd və gömrük məntəqəsi şəxsiyyət vəsiqələrinin üzərindən yoxlamalar aparacaq. Oradakı əhali də bunu bilsin. Ya o tərəfi seçsin, ya bu tərəfi seçsin. Amma o orada qurulmuş belə deyir, rentgen skaner vasitələri ilə Azərbaycan bizim üçün lazım olan təhlükəsizliyimizə yarada biləcək təhdid və təhlükənin bərtaraf edilməsi üçün əsas işimizi görmüşük. Sərhədçilərimiz və gömrükçülərimiz Azərbaycan ərazisinə daxil olan qeyri-qanuni birləşmələrin üzvlərini, Ermənistandan daşına biləcək hərbi texniki avadanlıqlar, minaların daşınmasını və terrorist qruplaşmaların üzvlərinin bərtaraf olunması və qarşısının alınması üzrə qətiyyətli addımlar atacaqlar. Biz bu mesajları verməliyik ki, Qarabağdakı ermənilər seçim eləyəndə Azərbaycan onlara nə təklif edəcəyini niyə tanıya bilsinlər.